Alo. Alo. Salam qulu, köpək var, nə var, nə yox? Yallah, Əjdər ağa. Nə əcəb biz yada düşdük. Olan bək xoş getir ha. Yox baba, nə xoş. Qulu, bətər mənə şək geliblər. Şək geliblər. Hətmən bara veribsən. Yox baba, nə barası. Fəqət bilmirəm, hardan bunlar şək geliblər daha mənə. Tez ol, tez ol. O Mustafa Denizli, göt özümdən gəl bura. Mən onu tanımıram. Deyirsən, teri cəvəri götürüm gətirim. Gəl, mən teri cəvəni edirəm. Səfi ol, Səfi. Gəl, mən teri cəvəni edirəm. Mustafa Denizli edirəm. Bak, traktorun mürəbbisini deyirəm, sən mürəbbisin. O teri göt gəbıram. Vo, mən indi traktorun mürəbbisini hardan tapım? Gəl, mən özün deyin, axı, mən ondan kankıyam. Kanka? Kanka ya, nə mənə? Dənə, mən nə bilim, bir nənəmiz elə bu ayrı, bir nəfər, biz həmsi tux, bilmirəm. Həm ki, yaxın ox, çox, bir süt içmişox, bir yerdən, bir anadilədən süt içmişox. Aha, onu sən özün deydin, mən də onlara dedim. İstəyidim, ha soruşam görəm kanka ya, nə mənə, hey yadımdan çıxırdı. Gəl, dağdan bağdan demə ki, indi bir iş gör da, 3-4 nəfər türkü yəldən zaddan tez tap götürəti bura, dənə mənə tanırlar. Onu tez deseydin, Erdoğan ki ha gəlmişdi İrana. Onu götürərdim, gətirərdim onu. Qulucu nə? Cırdı da, hə? Gəl, Quli. Sən mən olaq istəyəm, biləm ki, Erdoğanıza. Elə sən elə Mustafa Denizliyin özün götürüb gətsən elə bir böyük iş görmüsən, bana nə? Qoy görüm neynirəm da. Heyf da, barışmançı ölməsəydi. Onu gətirərdim. Gələ, barışmançı sən ağzının sözüdür. Allahın ağrımasın. Mən Quliyəm o. Elə oldu da, Qulu. Sanki, tez-tez məsəl var, deyil Quli. Cinə. Cırdı. Qoşa dərəvi içərdi. Həmandı da elə. Tez ol, mən bilmirəm. İndi neynisən elə, tez fəqət bu baranı bir cür yox. Tez ol. Alo, alo, alo. Olan bu da Türkiyəli olandan heç xuda hafizat da eləmir. Gəl, sən burada nə qeyirdin? Efendim, siz burada nə yapıyorsunuz? Burada nə inərlər? Evet, burada ya da gəlir. Elə bir səbədə salıbsan, ha, ceyranım. Çox səfif bəndə mən, adamın obrası gedər. Salmışam, özlə, böyüyüm, salmışam. E, bax, gör mənə. Sən dəşkü elirdin, ya mən sözlərimə qulaqdın. Bura bax, görüm, adam dəşküyə gedəndə bəy qulaqlar eşitməz. Bir eşidər, eşitmir. Allah tova rəhmət eləsin. Gərək bir iş görək ki, bu işin üstü açılmasın. Sön abrımız gedər. Bir iş görək? Bəli, bin sənə sərf iş olar da. Sən bu arada nə qarəsən? Mən müştəriyəm, eləyə bilirəm sənə sözləri deyəm, eləyə bilirəm. Sən deməsən, yox. Mən bilirəm da, sənə səsin nə yaxsı olandır. Sən nə mənə yemsən? Hesabı məndən var, mən hesablaşacaq. Hey, sənə sifariş verməmişəm. İcazə verirlərsə. Alo. Salam, Məhməd, nə əzirsən? Yaxdısan. Haradasan? Yaşa, qurban olum. Qəzə yemisiniz? Yaxdı. Abanı da götür. Abbası da. Ərizəcilə bizdə? Elə Ərizəcilə götür. Kim vardı götüncəm? Bu gün nəyəm sur vermişəm? Vəliyəsdə. Restoranı su. Hətmən gəlin, ha? Yolunuzu gözətdiyirəm, ha? Əminə də zəhvür gəlsin, Əhmədin oğlanlarına. Əmin, Əmir, Armin, hamısın dinə gəlsin. Səmini də gəlti, həm baba, Səmini bətə görülüm istəyirdi. Çoxdan görməmişəm. Qurban olub, yaşa. Yolunuzu gözətdirəm, amma mən tez gəlinə yubanmayın. Qurban kəsim, sağ ol. Xudafiz, xudafiz. Görəsən, Zabbacı ilə də deyəydim, gələydim. Yox, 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 sən bil, cəddin, Zabbarı saxla soruya. O, sonra gələr, yiyər daha dəfə bəd. Bərəkanla. Düz deyirsən, gün büyündə ki, nə sən ölmüsən, nə mən ölmüşəm. Hələ qabaqda çox işimiz vardı. Məni yazıq elədin sən, sən ax burada nə qeyirirdin ax? Pis işdi, mən çıx meşəyə, indi şək gələrlər. O da cəriyanda mütüməyin ol ki, mənim ağzım bütün daha. O cəriyan əsən işim bilməyəcək. Elə bu kimdir? Fələdə ağırlıq salandı, kəfən müftədi ölür. Salam, bəh-bəh, xoş gəldin. Ne yapalım, ne yapalım, ne yapalım? Ulan, ne yapalım?
Al, bir yandaktan gel. Kurban olayım. Çok kötü selam edeceksin. Davalıya kıt veremsin. Buyurun. Ne edeceksiniz? Kötünü var, bak dışarı diyeceksin. Ben. Davalıya. Selam, silah alı çevir. Sen de gelmişsin. Baba, ben sana zah vurmamışım. Kardeşime vurmuştum. Ben zah süzdü beşersin. Selam, ne alacak? Selam bazı lütf verelim size kız. Selam nerede Ali? Kehü? Götürme hem de niye geldin sen be? Ne var ne yok? Kurban olun büyüdün başınıza dolanım sen. Ben sana demedim abadı Cati. Baba Cati ile cadına bağlı. En sıcacık da bizdeydi daha. Baba gene dağdan da konak çarptı. Onlara da götürecektim. Sana demiştim abanın maaşını yok. Baba maaşını sürenmez ki. Allah seni insaf değilsin baba. Geç görürüm. Tap hazalatı çağırır. Balık satmaydı, bak tarifin ve kebaptan balıklar. Hanım kızın keyfi bəh, gözəl balık. Ne yazıyorsan? Bəh, dədən anı? Hə? Sədəli? Allah selamet edin. Bu tezdinler şolak tuturlar. Nesil veriblər? 3 il. Allah selamet. Nə xəbərdir burada, nə vəzdir? Hanım Şərifi, onlardan pul para almazsınız. Hesab almayın. Niyə tanışlarızdır? Yox. Onlar fakir bir insanlar, hanım Şərif. Zaman zaman da sıçak yemək yemeyiblər. Yani istiqazadan, çok değil. Ben... Harda fakir bir insan görüyorum. Yüreğim pıkka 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 diyor. Hanım Şerif. Allah ehsanınızı kabul eylesin. Ne hayır insansızsınız. Oradan iyisiniz. Ben öyleyim. Öyleyim efendim. Ben fakirlere destek olan bir insanım. Ben her cuma akşamı konaklık sallım be fakirlere, şifre açarım. Bizim maman da bile çok evvel mesele sadece söyledik. Çok biz böyle bir insanlarız. Yazın benim hesabıma. Ya, yaz benim hesabıma. Geliyorum, geliyorum. Efendiler. Bak şey mi? Tayfazda adam kaldı töhmiyesen bura. Necə? Yoldadır bazı kızlar kalıp indi gəlirlər. Buradan ben sana dedim ki, sen mənə qunaqsan da sen hesabımı mən hesablaşaram. Ya deyim mənim, burada ne mənim tayfatırığım var töhb bura. İstə mən yazır eləyəsən. Allah sən ölən əvə rəhbət eləsin. Bilmirsən ki, mən dədəm öləndə ehsan verməmişdim. Elə gündə gəlirdi yuxuma tüpürürdü mənim sifətimə. Səhər, nahar, axşam. Hələ mən onun yerini olsaydım, dürədim dürəyə, bir daha da salardım peysərvə. Elə peysərvə də salardım. Hop, sonra nə dedi? Sonra ağzan gəldi, tüpürdü üzümə, da mən ayrıldım, gördüm, yox da bu düz işləri. Niyə tüpürdü? Var üzümə niyə tüpürdü? Ehsan verməmişsin, dədim. Verməmişdim, yox. İndi bu ehsanı yazdın o ehsanın hesabına? Bunun hesabına yazdım bu ehsanı. Allah sənin işləri biraz geç. Geç qonaqla, Allah pis işlə, geç. O qəziyyədən və niyaran qalmağa mənim ağzım bütün. Elə o qəziyyəyə görə mən niyaran qalmağa. Əsdən niyaran qalmağa. Yoxsa o qəziyyə olmasa... Aziz qonaqla, rahan doluna, deyin gülün, deyin xoşluğuz dolun. Özlə qazı idi bura. Səfi olmuşsun. Oy, gəl bura görüm. Bəli. Sən burada nə yapırsan? Burada yapıram ki, gedəcəm orada yapam, bax. İyicə beni dinlə gör, nə diyorum. Bir. Onları görüyorsun. Ha. Gelip yapıp gelenden sonra tuvalette. Üste çıkma. Burada kal, onları iyice güt, kontrol et. O oğrudan zattandı la. Belki de el ayrılığı ölesinler. Onları iyice tanı ve gelen defa restorana bırakma. Deysen onda özür dile indiden yapışma lan xitlerine götüm tonazlayayım eşiğe de. Sen ben dediğimi yap. Mən başım üstə. İndi yapa bilirəm. Nəyi? Tuvaletimi da. Dəb, get yap da. Mənim sənin işim var. Get yerinə vurur. 2 saat da saxlayın. Səpil, səpil.
Kaşlar karamene vurmuşsan yaramene. Kaşlar karamene vurmuşsan yaramene. Zalim sen iş koduna gel eyle çaremene. Zalim sen iş koduna gel eyle çaremene. Ha Meryem, ha Meryem, ha Meryem, yemer yemer, yemer yemer şamama. Ben gedirem hamama, demeyin reynanama. Emim oğlu bostancı gel eyle çaremene. چقدر حالم گرفته شد، دنیا تو رو از من گرفت. قسمت نبود آخر بهت برسم، شاید آهت گرفت. نه دارم دیوونه میشم از این روزای سختی که تو نیستی.